Salam değerli TikTok ve YouTube short videosunun izleyicileri. Bugünleri çok mükemmel birimizin təqdimatındayıq ki 85 minə əşyasızdır, 80 minə evin içinde ne eşya görürsünüzse her bir şey dahildir. Evimizin kombi sisteminə qədər mövcuddur. Bütün müntiqası hər bir şey hazır vəziyyətdə değerli izleyicilerimiz. Sizi çox intizarda qoymaq istəmirəm. 055 570 96 40 əlaqə nömrələrimdir. Məncə artıq keçək təqdimata. Salam değerli TikTok ve YouTube short videosunun izleyicileri, mükemmel bir evimizin təqdimatındayıq ki, evimizin çəninə qədər, bütün müntiqasına qədər, hətta kombi sistemimizə qədər hər bir şey mövcuddur. Su şirin sudur. Bütün sayğaclarımız da mövcuddur. Həyət doldurulub yerdən tam tamına 9 daş kürsünün üstündə yerləşir. Daxil olduq evimizin içinə. Can, Allah bütün balaları saklasın, olmayanlara, arzusu olanlara da Allah evlat kısmet eləsin. İçəri girişdə tavanı hündür belə bir dəhlizimiz mövcuddur ki, divar kağızlarımıza qədər hər bir şey hazır şəkildə dəyərli izləyicilərimiz. Təmirli, çox mükəmməl bir evdir. Təbii ki, xanımları nəzərə alaraq ilk öncə mətbəxdən başlamaq istəyirəm ki, dəyərli xanımlarımız, belə qəşəng, şirin bir mətbəximiz var ki, boy ha boy. Mətbəx dolablarımıza qədər hazır vəziyyətdədir, genişdir. İstədiyiniz qabınızı, qacağınızı rahat bir şəkildə yerləşdirə bilərsiniz. Boy ha boy panorama pəncərələri öz həyətinə baxır. Və daxil olan yataq otaqlarına belə bir gözəl otağımız, yataq otağımız mövcuddur ki, dəyərli xanımlarımız, istədiyiniz yataq dəstlərini yerləşdirə biləcəyiniz geniş ölçülərə malikdir görmüş olduğunuz kimi. Daxil olduq digər yataq otağımıza. Evimiz ölçü olaraq həqiqətən də genişdir. Bu otağımız da eyni şəkildə digər otağımızın ölçüsü qədər genişdir. İstədiyiniz yataq dəstlərini dəyərli xanımlarımız yerləşdirə biləcəyiniz ölçülərə malikdir. Evimiz günəş düşən evdir, işıqlı evdir. Və sanitar qovşağımız, dəyərli izləyicilərimiz, bütün aksesuarlarımıza qədər, kafel metlağımıza qədər hazır vəziyyətdədir. Daxil olan digər yataq otağımıza tam tamına 3 dənə bir-birindən geniş yataq otağımız, möhtəşəm yataq otaqlarımız mövcuddur. Evlatlarımız üçün nəzərdə tutulmuş, baxın belə bir şirin yataq otağımız var ki, dəyərli izləyicilərimiz, Allah evindən, eşiyindən hər kəsin evlad səsi gəlməyi nəsib və qismət eləsin deyirəm və zalımıza daxil oluruq. Üz ahardan qonaq otağı, baxın, görmüş olduğunuz kimi boy ha boy panorama pəncərələri, mükəmməl dizaynı, həqiqətən də qonağınız, qaranız gəldiyi zaman rahat bir şəkildə qarşılaya biləcəyiniz, baxın belə bir möhtəşəm qonaq otağımız mövcuddur dəyərli izləyicilərimiz. Evimizin qiyməti təkrarlayıram, əşyasız 85 min manata, tam əşyalı, tam dolu vəziyyətdə 90 min manata təklif olunur. 055 570 96 40 əlaqə nömrələrimdir. Məncə bir fürsətdir. Hər bir şey hazır vəziyyətdə. Ayaqqabı çıxart, gəl gir yaşa. Fürsəti qaçırmayın, əlaqə saxlayın.